Sabah və diqqətinizə çatdıraq ki, dünənlər səhiyyə işçilərinin peşə bayramı idi eyni zamanda və heç şübhəsiz müxtəlif səhiyyə ocaqlarında bugünlə əlaqədar olaraq müxtəlif tədbirlər keçirdi. Amma ümumilikdə ölkəmizin səhiyyə sisteminin islahatlar davam etməkdədir. Ən son və ən yeni texnologiyalar tətbiq olunmaqla Azərbaycan səhiyyəsi inkişaf etməkdədir və vətəndaşlara çox layiqli və gözəl xidmət göstərməkdədir. Bəli, təkcə paytaxt Bakımızda deyil, eyni zamanda da regionlarımızda, bölgələrimizdə də qeyd etdiyimiz kimi bax bu yüksək keyfiyyəti əldə etmək mümkündür. Yəni bunlardan istifadə etmək mümkündür və qeyd etdiyimiz kimi səhiyyə işçilərinin peşə bayramı oldu və bu peşə bayramı münasibətilə bir çox rayonlarımızda tədbirlər keçirdi. Növbəti belə tədbirlərdən biri də Abşeron rayonunda qeyd olundu. İnsan üçün çox qiymətli olan, lakin çox vaxt qayğısına qalmadığı ən böyük sərvət sağlamlıqdır. İnsan sağlamlığının keşiyində isə tibb işçiləri durur. İndi Azərbaycanda öz sənətinin sirlərinə dərindən bələd olan, insanların sağlamlığının keşiyində duran minlərlə səhiyyə işçisi var. Bugün ölkəmizdə uğurla davam edən əhalinin tibbi müayinəsi aksiyaları, eləcə də ölkədə tikilən yeni müalicə və diaqnostika mərkəzləri, xəstəxanalar insanlara göstərilən qayğının bariz göstəricisidir. İndi ölkənin ən ucqar yerlərində belə müasir standartlara cavab verən xəstəxanalar inşa edilir, tibb məntəqələri yaradılır. Hər yerdə olduğu kimi Abşeron rayonunda da səhiyyənin inkişafı istiqamətində məqsədyönlü işlər həyata keçirilir. Xəstəxanalar müasir avadanlıqlarla təchiz edilir, yeni tibb məntəqələri yaradılır. Bütün bunlar haqqında faktları Abşeron rayon mərkəz xəstəxanasının baş həkimi Mehriban Qaralova səhiyyə işçilərinin peşə bayramı münasibəti ilə keçirilən tədbirdə səsləndirib. O, son vaxtlar rayonda səhiyyə ocaqlarının təmir edildiyini, qəsəbələrdə yeni tibb məntəqələrinin inşa olunaraq əhalinin istifadəsinə verildiyini də diqqətə çatdırıb. Mehriban Qaralova rayonda əhalinin icbari dispanserizasiyasının uğurla başa çatdırıldığını da vurğulayıb. O, həmçinin həkim peşəsinin incəliklərindən də söz açıb. Bu müqəddəs peşənin insanların sağlamlığının keşiyində durduğunu, onlara uzun və sağlam ömür bəxş etmək, yaşatmaq kimi şərəfli bir vəzifə daşıdığını da bildirib. Tədbirdə çıxış edən Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova isə səhiyyə işçilərini peşə bayramı münasibəti ilə təbrik edərək onlara işlərində uğurlar arzuladı. O, Ulu Öndər Heydər Əliyevin səhiyyəmizin inkişafı ilə bağlı tarixi xidmətlərindən və hazırda bu siyasətin möhtərəm prezidentimiz cənab İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini də qeyd etdi. İradə Gülməmmədova həkimlərin cəmiyyətimizin ən fədakar üzvlərindən olduğunu, onların insanların sağlamlığının keşiyində həmişə ayıq sayıq durduğunu da vurğuladı. Çıxışlarda son zamanlarda Abşeronda səhiyyə sahəsində görülən işlər və həyata keçirilən məqsəd yönlü tədbirlər haqqında da ətraflı məlumat verildi. Daha sonra tədbir ədəbi-bədii hissə ilə davam etdirildi. Sonda səhiyyə sahəsində göstərdikləri səmərəli fəaliyyətinə görə bir qrup tibb işçisinə fəxri fərmanlar və hədiyyələr təqdim edildi.